Bura Laçın rayonunun Şeylanlı kəndidir. Bu dağıdılmış, viran olmuş ev şair Kürd Mehbalının evidir. Şair Kürd Mehbalı gözəl insan, gözəl şair, müdrik bir adam idi. Birinci Qarabağ savaşında əsir düşdü, şəhid oldu. Allah rəhmət eləsin deyək. Və 30 ildən sonra gəlib buraları ziyarət eləmək bizə də qismət oldu. Bir vaxtlar atam Saskiynində, Ağbulaqdan şair Kürd Mehbalının evinə, ocağına çox gəlib gedib. Övladları da gəlib ziyarət eləyib. Allah onlara da can sağlığı versin. Və mən öz doğma elimizə, obamıza gələndə içimdən gəldi, şair Kürd Mehbalıya bir şeir yazdım. Onu Zülfüqar Dubeytisi üstündə oxuyum, siz də qulaq asın. Səndə qalan ay Kürd Mehbalı, səndə qalan ay Kürd Mehbalı, hani dağlar, hani dağlar, hani dağlar, hani dağlar. Haray çeşivayı səsləyirəm, çeşvay səsləyirəm, mən qəribi tanı dağlar, tanı dağlar, tanı dağlar, tanı dağlar. Səndə qalan Kürd Mehbalı, hanı dağlar, hanı dağlar. Haray çəşif səsləyirəm, mən qəribi tanı dağlar. Vətəndə qürbət oldumu? Vətəndə qürbət oldumu? Yersiz gəmilərə doldumu? Layla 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 layla. Qəmzənin sası soldumu? Qəmzənin saçı soldu mu? Söylə bilim bari dağlar, bari dağlar, dərdin almay, dərdin almay, dərdin almay. Vətəndə qürbət oldu mu? Elsiz gəmlərə doldu mu? Qəmzənin saçı soldu mu? Söylə bilim barı dağlar.
dağladı. Çaylar sinemde çağladı. Garip el sinem dağladı. Layla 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 layla, derdin almay derdin almay. Yaralarım kan ağladı. Yaralarım kan ağladı. Bir merhem ver sarı dağlar. Layla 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 layla, derdin almay derdin almay. Çaylar sinemde çağladı. Garip el sinem dağladı. Yaralarım kan ağladı. Bir məlhəm ver sarı dağlar.